Salam dostlar ve dost olmayanlar. Bu benim ümumiyyətlə Instagram'da açtığım birinci canlıdır. Heç vaxt canlı işlətməmişim. Ümumiyyətlə biraz sosial mediada sadəcə olaraq hərdən bir nəsə paylaşıram. Yəni dostluğumda olanlar bilir. Bugün səhərdən etibarən dostluğumda, ada doğrusu dostluğumda əvvəllər olmayanlar da artıq Instagram akkauntum açıq olduğuna görə məni izləyə bilərlər. Buna da səbəb bugün sizinlə paylaşmaq istədiklərimdir. Ümumiyyətlə, 1999-cu ildə efirdə olmuşam. Efir qabağı heç vaxt həyəcanlanmamışam, bu normaldır. Amma bugün həyəcanlıyam, çünki 2014-cü ildən bu yana efirdə deyiləm. Sosial şəbəkələrdə fəal deyiləm, bunu paylaşımlarından görürsünüz. Mənim istər Facebook, istər Instagram akkauntum bağlı olub həmişə. Yəni sadəcə çalışmışam tanıdığım insanlar məni izləsin. Yəni sosial media insanı deyiləm, uzaqam belə şeylərdən. Və bilənlər də artıq bilir ki, mən nə üçün bu canlını açmaq istəyirəm və hazırda Bakıdayam. Dünən səhər Bakıya gəlib çıxdım. Son hadisələrə görə gəlməmişəm Bakıya. 2 aydır ki, mən Bakıya gəlişimi planlamışdım. Və məsələ bugünkü gün üçün, məzuniyyətimi burada keçirmək üçün həyəcanlıydım çox. Və təəssüflər olsun ki, bəzi insanların, bəzi özünə hörmət eləməyən insanların ucubatından son bir neçə gün stres yaşadım və Bakıya sevinə-sevinə gələ bilmədim, təəssüflər olsun. 42 yaşına gəlib çıxmışam, yəni uşaq deyiləm, 15-20 yaşım yoxdur, 42 yaşım var. Yəni həyatımın demək olar ki, yarısını yaşamışam. Və bu vaxta qədər anladığım bir şey var, ataların bir sözü var, deyirlər, od yanmayan yerdən tüstü çıxmaz, yəqin çoxlarınız da bunu fikirləşirsiniz. Amma bir şey anladım ki, artıq dövrümüzdə, xüsusilə də Azərbaycanda, od olmadan da tüstü çıxaranlar var, tüstü çıxartmaq istəyənlər var. Amerika Birləşmiş Ştatlarında yaşayıram, 2014-cü ildəndir bəri və Azərbaycan mediasını yaxından izləmirəm, buna sadəcə vaxtım yoxdur, sadəcə olaraq izləmirəm. Burada olanları da son bir neçə gün ərzində izləyirəm, nələr paylaşılır, sosial media hansı vəziyyətdədir bunu görürəm, çox üzücüdür doğrudan. Çünki hər şeyin başında reyting durur, insanlar bir-birinə qara PR etməklə, qara yaxmaqla pul qazanmağa çalışırlar, təəssüf. Çox təəssüf. Əvvəl onu deyim ki, mən Azərbaycan Respublikasının vətəndaşıyam. Azərbaycan Respublikasında doğulmuşam. Bununla fəxr edirəm. Dünyanın harasında oluramsa olum, bugünə qədər hazırda da Azərbaycanın adına ləkə gətirəcək, Azərbaycana pis deyiləcək heç bir işlə məşğul olmamışam. Heç vaxt da buna yol vermərəm. Bu təkcə Azərbaycan vətəndaşı olduğum üçün deyil, bu təkcə də öz şəxsiyyətimə görədir. Çünki mənim üçün insanın şəxsiyyəti, ləyaqəti çox önəmlidir. İnsanda həmişə önəm verdiyim xüsusi keyfiyyətlər bunlardır. Və Azərbaycan Respublikasının vətəndaşıyam, hələ Amerika Birləşmiş Ştatlarının vətəndaşı deyiləm. Azərbaycan Respublikasının vətəndaşıyam və Azərbaycan Respublikası cəngəllik deyil, bura cəngəllik qanunları ilə idarə olunmur. Burada hər bir insanın haqları, hüquqları var, ali qanunumuz, konstitusiyamız var və məsələ konstitusiyaya görə də hər bir insanın şərəf və ləyaqətinə dil uzadan hər bir insan qanun qarşısında cavab verməlidir. Yəni, mən Azərbaycan Respublikasının vətəndaşıyam, qanunsuz, şərəfsiz, heç bir iş görmədiyimə görə heç nədən utanmıram, çəkinmirəm və heç kəsdən də qorxmuram. Yəni, bunu məni bilənlər bilir. Sadəcə olaraq, bu vaxta qədər Azərbaycanda da, elə Amerikada da həmişə hamıya qarşı hörmətli davranmışam və mənə qarşı da o hörməti göstərmişəm. Bu belə, bu başqa bir məsələ. Və son günlər haqqında yaradılan bu qara PR-a görə də cavabdeh olan insanlar təbii ki, qanun qarşısında cavab verəcəklər. Hələ ki, bu günə qədər, artıq həftənin cümə günündən bugünə qədər üzr gözləyirəm. Bu məlumatlar unikal.org bilmirəm şəbəkədir, bilmirəm mətbuat orqanı, nədirsə onlardan çıxıb ilk olaraq. Təkzib də yazıblar, deyir, üzrü qəbahətindən betər. Təkzibin də başlığını elə qoyurlar ki, o ümumiyyətlə belə şok-şokdur da, başa düşürsünüz. Hələ ki gözləyirəm, nə unikal.org, nə digərləri, hələ heç kəs məndən üzr istəməyib. Halbuki birinci üzr istəmədilər və bu üzrə mənim haqqım çatır. Yəni, bu üzrü onlardan istəməyə gözləntim var. Çünki heç nədən xəbər yayaraq mənim şərəfimi ilə həqiqətimi tapdaqlar altına alıblar və bundan əlavə mənə neçə günlər stres yaşadılar, mənə və mənə sevdiklərimə.
Bu ayrı bir məsələ, bunun cavabını verəcəksiniz. Sadəcə olaraq bugün paylaşmaq istədiyim, sizinlə bölüşmək istədiyim nədir? Çünki istəyirəm, məni sevən insanlar, məni tanıyan insanlar həqiqəti mənim dilimdən dinləsinlər. Amma heç kəsə nəyisə anlatmaq, heç kəsə nəyinsə hesabatını vermək fikrim yoxdur. Yəni bu mənim həyatımdır. Həyatımı istədiyim kimi yaşaya bilərəm. Qanunsuz bir şey eləmədikcə, cinayət eləmədikcə mənim həyatım haqqında heç kəsə hesabat vermək borcum yoxdur. Amma dostlarım üçün, yaxınlarım üçün, sevdiyim insanlar üçün bunu buradan bildirməyi özümə borc bilirəm. Deməli dedim, 2014-cü ildə Amerika Birləşmiş Ştatlarında yaşayıram. Amerika Birləşmiş Ştatlarına atamın var dövləti ilə getməmişəm, dövlətdən pul uğrayıb getməmişəm, heç bir qanunsuz işlərlə məşğul olmamışam. Mən Amerikaya gedib ilk gündən əziyyətimlə, zəhmətimlə bugünə qədər olduğum duruma gəlib çatmışam. Amerika Birləşmiş Ştatlarında utanmıram, mən bununla fəxr edirəm. Pizza delivery işləmişəm, aşbaz işləmişəm, heyvanlara baxan, yaşlı insanlara baxan, taksi şoförü, yəni sürücüsü kimi işləmişəm. Öz zəhmətimlə pulumu qazanmışam, təhsilimi almışam və çox şükürlər olsun ki, ötən ildən etibarən mən böyük bir kampaniyada Quality Assurance Engineer, yəni keyfiyyət təminatı mühəndisi kimi çalışıram, çox şükürlər olsun. Həyatım qaydasındadır, heç kəsin maddi yardımına, sponsorluğuna ehtiyacım yoxdur, olmayıb və inşallah ki, olmayacaq da. Yəni, ləyaqətlə yaşayırım, hər şey qaydasında. Bu məsələnin ayrı tərəfi. Həyatımda bircə dəfə evli olmuşam. Məktəbdə bərabər oxuduğum sinif yoldaşımla ailə həyatı qurmuşam. Sevdiyim insanla ailə qurmuşam və sevdiyim insandan, ailəmdən övladım var. Çox şükürlər olsun övladım var. Və Amerikaya gedənə qədər bir yerdə yaşamışıq. Amma təbii ki, nə qədər o gözəl insan olsa da, ola bilər mən nə qədər yaxşı insan olsam da, müəyyən şeylər var. Yəni, kimya və ya hansısa belə xarakterlər tutmur olub. Və ona görə belə qərara gəlmişik ki, yollarımızı ayıraq. Çünki övladımızı toksik vəziyyətdə yaratmayaq, yaşatmayaq, böyütməyək. Ona görə yollarımızı ayırmışıq. Amma dost olaraq münasibətimiz davam edib. Çünki arada övladımız var və mənim üçün hər şeydən önəmli övladımdır və son xüsusilə də son hadisələr mənim övladıma da pis təsir eləyib ən çox. Təbii ki, mənim valideynlərim də, mənim qohumlarım da, dostlarım da, övladım da hamı mənim kim olduğumu bilir. Orada necə yaşadığımı, nə iş gördüyümü hamı gözəl bilir. Yəni, bu xəbəri yayanda buna hamı gülüb sadəcə olaraq. Yəni, heç kəs də mənim doğmalarım da, mənim dostlarım bu xəbərdən sonra başı aşağı utanaraq gəzmir. Eləcə də mən Bakıdayam. Başı dik şəkildə gəzirəm. Utanacaq bir şeyim yoxdur. Çünki utanacaq bir şey görməmişəm. Utansın o insanlar ki, özündən xəbər uydurub, o xəbərə də gəlib çıxacaq. Və evlənməyi düşünmürəm. Çünki evlilik sevgi üzərində baş verməlidir. Yəni, kimsə nəyinisə gizlətmək üçün, kimsə nədənsə istifadə etmək üçün artıq Azərbaycanda evlənirsə, böyük bir dəbalını alıb. Mən o insanlardan deyiləm. Mən onun üçün evlənməmişəm. Və bundan sonra da o üsullarla evlənmək fikrim yoxdur. Və ümumiyyətlə evlənməyi düşünmürəm. Yəni, bu da ayrı bir məsələ, evliliyim bağlı. Və mən evli deyiləm hazırda, heç kəslə, subayam. Bu belə. Və keçirəm digər məsələyə, şəkil məsələsinə. Deməli, dediyim kimi, 2 ay bundan əvvəl planlamışdım məzuniyyətimi. 2 həftəlik məzuniyyətim var. Məzuniyyətimi sevdiklərimlə, ailəmlə, Azərbaycandakı ailəmlə, yəni ailə bildiyim insanlarla, dostlarla keçirməyə gəlməyi düşünürdüm. Və çox həyəcanlıydım, biletimi də almışdım, məzuniyyətimi də götürmüşdüm və həftənin 4-cü günü, 5-ci günü, yəni ötən həftənin cümə günü, ayın 13-ü mənim biletim var idi. Və 4-cü gün bir qayda olaraq dostlarım mənimlə sağollaşmağa gəlmişdilər və onu da dedim ki, 2014-cü ildə mən Amerikadayım və orada təkəm, heç bir ailə özüm yoxdur. Və mənim orada da artıq bir ailəm var. Ailə ancaq evlilik, intim münasibət olmaq deyil, yəni ağlınız özünüzə getməsin. Ailə ümumiyyətlə ancaq qan bağlılığı demək deyil, mənim statusumda da paylaşdığım kimi. 2014-cü ildən bəri mənim orada dostlarım var. 5-6 ən yaxın dostum var ki, artıq biz bir ailəyik. Bir-birimizin yaxşı günündə, pis günündə hər bir şeyimizi paylaşırıq. Və mənə mənəvi dəstək olan da bir ailə var. Şəklini paylaşdığım həmin insan. O mənim mənəvi atamdır, mənəvi böyük qardaşımdır. Yəni ilk gündən Amerikalıdır. Və belə deyək də, bu vaxta qədər tanıdığım insandan da üstün ləyəqətli və özünə hörmət qoyan insandır.
O mənimlə sağollaşmağa gəldi, təkcə o yox, bir neçə dostum. Və sonra bir selfie elədik. Yenə deyirəm, bu hesabatı özümə təmizlik qazanmaq üçün, özümü təmizliyə çıxarmaq üçün eləmirəm. Yəni mən bunu dostlarım üçün paylaşıram. Yəni necə alınıb onu başa salım. Şəkil çəkdik. Və o divana söykənib oturub və mən də selfie eləyəndə necə edirsiniz? İkiniz də kadra düşəsiniz deyə, yəni bir təhər kadra düşməyə çalışır. Şəkil çəkdim və axır altında da ingiliscə status paylaşdım ki, ailə sadəcə qan bağı deyil. Həyatımızda elə insanlar var ki, biz qan bağımız da olmasa, onlar bizə dəyər verir. Bizi olduğumuz kimi qəbul edir və bizi sevirlər. Burada, bax bu cümlələrin içində hansı biriniz intim münasibət, evlənmək, gey evliliyi tapdınız? Mənim sualıma cavab veriniz, zəhmət olmasa. Verə bilmirsiniz, çünki kommentləri söndürmüşəm. Bunu da qorxduğuma görə deyil, kommentləri söndürmüşəm ona görə ki, danışarkən fikrim yayınmasın, çünki fikrimi çatdırmaq istəyirəm ona görədir. Sonra fikirlərinizi bildirərsiniz, əgər mən nəyəsə yanlış deyirəmsə. Bu cümlələrin içində və həmin o şəkildə hansı bir intim münasibət, hansı evlilik elementləri gördünüz? Hörmətli Unikal.org və digərləri. Yəni siz hər şeyi öz arşınızla niyə ölçürsünüz? Siz eləsinizsə, siz əxlaqsızsınızsa, mən sizin kimi deyiləm. Kimin kim olduğu onun öz işidir. Başa düşürsünüz, o mövzuya da qayıdacağım. Yəni o gey mövzusuna da gələcəyim. O mövzuda da danışacağım. Azərbaycanda bəlkə tabu mövzusu o barədə danışmırsınız, amma danışılmaq lazımdır. Yəni müəyyən şeyləri danışmaq lazımdır. Və o şəkli paylaşdım. Və səhərsi gün Bakıya yola düşməliyəm. Səhər yuxudan ayılıram ki, Instagram'a qapalı olduğuna görə requestlər gəlir. Dostluq təklifləri gəlir. Sonra Moskvadakı ən yaxın dostum mənə zəng edir ki, bu nə xəbərdir və xəbəri mənə screen eləyib atır və mən reaksiyam gülürəm. İndi əsəbi görünə bilərəm, amma mən ilk reaksiyam gülürəm. Çünki doğrudan gülməlidir. Heç ağlıma, yəni o statusu yazanda, o şəkli paylaşılanda mənim ağlımın heç ucunda da deyildi ki, belə bir şey kimsə anlaya bilər. Təsəvvür edirsiniz. Yəni mən təkcə ailəmə görə deyil, sevdiklərimə görə deyil, həm də özümə görə həmişə suyu belə fürə-fürə içmişəm ki, artıq bir kəlimə olmasın. Və deyim ki, mən ümumiyyətlə Azərbaycanda düşmənim yoxdur. Nəinki Azərbaycanda heç yerdə düşmənim yoxdur. Ən azından mən heç kəsi özümə düşmən hesab etmirəm. Əzizlərim, mən bugünə qədər heç kəsin xətrinə dəyməmişəm, heç kəsin şərəfini, ləyaqətini alçaltmamışam və buna da yol vermərəm. Heç kəsə hörmətsizlik etməmişəm və istəmirəm ki, kimsə də mənə qarşı hörmətsizlik etsin. Yəni görürsünüz, mən həmişə qalma qaldım, uzaq olmuşam Azərbaycanda olduğum vaxtlarda. Yəqin ki, çoxlarınız baxırsınız, məni tanımırsınız, çünki mən 2014-cü ildən efirdə deyiləm. Populyar olmaq istəməmişəm. Instagram səhifəmi də aktiv edərdim. Bəziləri kimi like xatirinə, reyting xatirinə 1000-dən hoqqadan çıxardım. Maraqlı deyil mənə. Mən həyatımı başqa cür daha sakit yaşamağı seçdim. O cür də yaşayıram. Və təbii ki, birinci reaksiyam belə oldu. Həmin dəqiqə paylaşım etdim səhifəmdə. Bildirdim məsələnin nə yerdə olduğunu. Həmin postda da heç bir şey dəyişməmişəm. Nə cümləmi dəyişmişəm, nə nöqtəmi, nə də şəkli dəyişmişəm. Şəkli mənim Instagram səhifəm açıldı, girib izləyə bilərsiniz. Həmin gündən əvvəl isə, bir həftə əvvəl isə mənim başqa daha bir yaxın, daha bir ailə özümlə, bir xanımla şəkil paylaşmışam. O şəkil daha səmimi idi. Mənim başım onun çiynində. Onu da qeyd edim, o mənim sadəcə olaraq yaxın dostumdur və həm xanım evlidir. Ay hörmətli Unikal.org. O daha çox evlilik şəklinə oxşuyurdu. Nə üçün paylaşmadınız flankəs flankəslə evlənib deyə? Deməli, siz öz əxlaqınıza görə yazırsınız. Deməli, siz öz arzularınızı gerçəkləşdirirsiniz. Mən sizə arzu edirəm ki, tezliklə Azərbaycan Respublikası qanunları icazə versin ki, siz öz həmcinslərinizlə evlənəsiniz. Mən bunu sizə arzu edirəm. Hörmətli Unikal.org və digər səhifələrin əməkdaşları. Mənə gəldikdə isə həmcinslərin bir-biri ilə evlənməsinə pis baxmıram. Çox normal da baxıram. Çünki müəyyən şeylər var ki, onlar insanların seçimi deyil. Bir insanın kişi, qadın, gey və ya straight olması mənim anlayışım və mənim inandığım budur ki, onun seçimi deyil. İnsanlar seçərək gey, straight, kişi, qadın olmurlar. Yəni necə doğulurlarsa o cür olurlar. Çünki heç kəs o başına problem axtarmır. Seçim bilirsiniz nədir? Seçim əxlaqsız olmaqdır. Seçim qarşısında qalırsınız. Siz əxlaqsız olanda, əxlaqlı olanda, hörmətli olanda, hörmətsiz, ləyaqətli və ya ləyaqətsiz, yaxşı insan, pis olmaq. Bax, bunlar seçimdir. Əgər siz seçiminizi eləyib mənfi tərəfi seçirsinizsə, bax, bu sizin probleminizdir. Mənim seçimim, mən yaxşı insan olmaq istəyirəm, çünki mən Allahımın qabağında cavabdehəm. Bütün əməllərimə görə. Yəni, heç kəsin məni mühakimə eləməyə ixtiyarı yoxdur. Mənim fikirlərimdə açıq-açığına deyirəm. Heç kəsə də öz həyatım və seçimlərim haqqında məlumat vermək fikrində deyiləm. Əzizlərim.
Sadəcə olaraq çox üzüldüm. Mən Azərbaycana dava eləməyə, kiminləsə dartışmağa, mübahisələr eləməyə, məhkəmələr qurmağa gəlməmişəm. Sadəcə olaraq 2 həftə məzuniyyətim var. Mən doğmalarım 2 ildir, çünki bura gələ bilmirdim. 2 ildir pandemiya şəraitində olduğuna görə ondan əvvəl çalışırdım ki, hər il gəlim doğmalarımı görüm. Gəldim buradakı ailəmi, əzizlərimi, doğmalarımı görməyə. Və mən qətiyyən o fikirdə deyiləm ki, mən bu 10 günü sizin öyrəşdiyiniz kimi qalmaqallarla keçirəcəm. Yox, elə bu açıqlamamı da eləyib nöqtəni qoymaq istəyirəm bu mövzuya. Və hamıdan xahiş edirəm. Yəni, məni tanıyanlar, dostlar, mən ümumiyyətlə bu arada birinci ailəmə minnətdaram. Sonra bütün dostlarıma, məni tanıyan insanlara minnətdaram ki, bu saxta məlumatı onlar normal qəbul elədilər və mənə inandılar. Çünki onlar məni tanıyırlar. Və mən bir daha anladım. Deyirlər, ruslar deyir, niyət quda biz də bura. Yəni, mən gözəl bildim artıq dostum kimdir. Dostum olmayan kimdir. Bayaq dedim, düşmənim yoxdur. Çox sağ olun ki, belə bir şərait yaratdınız ki, mən bir daha anladım dostlarım kimdir mənim. Yanımda olan kimdir. Yoxsa bir nəfər var dostum, məni qınıyırsan, niyə elə şəkil paylaşırsan? Mən niyə şəkil paylaşmamalıyam? Bu mənim şəxsi hesabımdır. Mən nə paylaşmışam? İntim görüntü paylaşmışam, öpüşmüşəm kiminləsə. Mən sizə o şəkildə hansı işarəni verdim ki, siz düşünmüşsünüz ki, mən evlilik eləmişəm və belə bir şey yazmışsınız. Yəni, düşünürəm, anlaya bilmirəm bu hansı düşüncə elədir. Və ona görə birinci hamınızdan xahiş edirəm. Bu mövzunu burada bağlamaq istəyirəm. Çünki mənim həftənin bazar günü, yəni dünən 2 gün yolda olmuşam. Dünən səhər gəlib çıxmışam. Sadəcə vaxt fərqi var idi. Yatdım, dincəldim, bugün özümə gəldim və ona görə bu canlı bağlantını bugün sağlam beyinlə eləmək qərarına gəldim ki, hansı ki eləyirəm. Ona görə hamınızdan xahiş edirəm. Bu mövzuda daha danışmaq istəmirəm. Heç kəsin sualına cavab vermək istəmirəm və bu mövzunu unutmaq istəyirəm ki, qalan günlərimi sevdiyim insanlarla yaxşı vaxt keçirim və geri qayıdım işimin başına. Və məhkəmələrə də istəmirəm düşmək, məhkəmələrə də başvurmaq istəmirəm. Amma o vəziyyətə məni çatdırmayın. Unikal.org və digərləri. Həmin yazıları səhifələrinizdən paylaşın. Bu bir. İkincisi, üzr istəyib təkzib paylaşın. Xahiş edirəm. Görürsünüz, mən mədəni bir şəkildə xahiş edirəm sizdən. Bunu etmədiyiniz təqdirdə, yenə deyirəm, yaxşı-yaxşı gedin, konstitusiyanı oxuyun, öz haqlarınızı bilin və o öz haqlarınızın içində mənim haqqımı da görəcəksiniz. Onda mən də məhkəməyə müraciət eləyəcəm, yüksək şəkildə cəzalandıracağım. Kimdirsə, nə üçün bunu paylaşıbsa, məhkəməyə qanun qarşısında cavab verə bilər. Amma sizə sonuncu və ilk şansımı verirəm. O yazıları silirsiniz. Və təkzibinizi verirsiniz, üzrünüzü istəyirsiniz, mən də qəbul edirəm. Hər kəs səhv eləyə bilər deyə qəbul edirəm. Bu mənim bir şansımdır sizə. Əgər bu baş verməsə, onda təbii ki, hökmən məhkəmədə görüşəcəyik. Çünki mən heç kəsə icazə vermirəm və verməyəcəm. Mənim şərəfimi, ləyaqətimi tapdalamağa, mənim sevdiklərimi üzməyə heç kəsin buna ixtiyarı yoxdur. Və söhbətimin sonunda da onu sizə gətirib çatdırmaq istəyirəm ki, əziz dostlar. Mən paylaşımda demişdim ki, o paylaşımları oxuyan, ona komment bildirənlər də elə o saytın, o səhifələrin istifadə edənlərin taylarıdır. Buna da davam edirəm. Və lütfən icazə verməyin ki, belə pirat səhifələr, belə pirat sarı mətbuat sizin üzərinizdən pul qazanmağa çalışsın. Siz dərk eləmirsiniz, siz like eləyirsiniz, siz komment yazırsınız, onlar pullar qazanırlar. Yoxsa şok yazıları nədir? Niyə onlar şok yazıları paylaşırlar? Çünki onlar üçün müqəddəs heç bir şey yoxdur. Onlar heç nədən xəbər paylaşıb, sadəcə olaraq ciblərini fikirləşirlər. Amma siz də onların pul qazanmaqları üçün, daha çox insanları ələkə yaxmaq üçün səbəbkar olursunuz, ki, vasitəçi olursunuz. Bunu istəmirsinizsə, onlara qarşı siz də mübarizə aparın. Azərbaycanda çox keyfiyyətli, peşəkar jurnalistlərimiz var. Mətbuat orqanlarımız var. Mən televiziya, radio sahəsində çalışmışam 99-cu ildən. Azərbaycanda özümə görə kifayət qədər keyfiyyətli işlər görmüşəm. Buna inanıram. Ən azından mənim bugün yetişdirdiyim tələbələrim var. Onlarla fəxr edirəm. Və ölkəmlə də fəxr edirəm. Gəlin, ölkəmizi uçuruma aparmayaq. Gözəl bir ölkədə yaşayırıq. Qaydalarımız var, qanunlarımız var. Fəxrlə ölkəmizdən danışırıq xaricdə olanda. Ölkəmizin boynunu yerə soxmayın. Məhz sizlər bizim ölkəmizin üz qarasısınız. Bizim show biznesimizdə bu günə qoyan məhz sizdəsiniz, sarı mətbuat. Mən görürəm, bir müğənni oradan yıxırsınız, sürürsünüz, o birisini buradan yıxıb sürürsünüz. Nə istəyirsiniz siz insanlardan?
pul kazanmak istiyorsanız adam kimi kazanır? Bunun sizin kazandığınız bu vasitayla pul kazanırsa bunun əxlaqsızlıqdan başka yol yoxdur. Yani necə ki əxlaqsız, üzr istəyirəm, fahişəliklə pul kazanırsa bu da fahişəliğin bir növüdür. Xəbəri araşdırmadan, məlumatı öyrənmədən siz insan haqqında ləkə yaxırsınız. İnsana ləkə yaxırsınız və bunu paylaşırsınız. Buna başqa nə ad verə bilərəm? Bəzi saytlar o gün mənlə əlaqə saxlamışam, deyirlər ki, biz istinad vermişik. Ay əzizim, professional jurnalist isə bir istinad verməklə məsələnin axırı deyil. Mən ölməmişəmsə, sağamsa və tapırsınız da məni sosial mediada. Yazın, soruşun ki, belə bir şey var, həqiqətdirmi? Hansı ki, bəzi jurnalistlərimiz elədi. Mənim fikrimi yazın da, mən deyəcəm ya həqiqətdir ya da yoxdur. Siz heç yerdən soruşmadan, unikal.org, hardan tapdınız onu, yuxu gördünüz? Yoxsa mənim nigahımı siz qıymışdınız? Yoxsa yengi olmuşdunuz? Siz hardan onu tapdınız? Nədən elə iddia elədiniz? Yoxsa fala baxırsınız? Yəni, deyəcəklərim bu qədər. Çox uzun danışdım. Səbrinizə görə çox sağ olun. Mənə səbrlə baxıb dinlədiyinizə görə çox sağ olun. Hamı paylaşa bilər bunu. Xüsusilə dostlar. İndi ben bunu səhifəmdə paylaşacağım. Eğer paylaşmak istəyirsinizsə, mənə dəstək olmaq istəyirsinizsə, buyurun, çox minnətdaram. Və lütfən məni görəndə nə vaxtsa rastlaşsaq, bu mövzuda danışmayaq artıq. Və mən hələ də unikal.org və digər sarı mətbuatdan bilirəm ki, bu olmayacaq. Üzr gözləyirəm, təkzib gözləyirəm və həmin xəbərlərin silinməsi istəyirəm. Bu baş verməsə, məhkəmədə görüşəcək. Hamınız çox sağ olun. Bu mənim ilk canlım idi. Mən heç vaxt Instagramda, Facebookda canlı açmamışam. Çox fəal Facebook, Instagram istifadəçisi deyiləm. Bundan sonra artıq bilirəm necə olacaq. Odur ki, çox sağ olun diqqətiniz üçün, mənə baxdığınız üçün, mənə qulaq asdığınız üçün. Çox sağ olun. İnanıram ki, səmimi danışdım və səmimiyyətimə inanırsınız. Bu da normal bir şeydir. Bir insanı hər kəs sevə bilməz. Yəni, sevənlər də var, sevməyənlər də var. Heç məni tanımadan mənə nifrət edənlər də ola bilsin olsun, amma mən heç kəsə nifrət eləmirəm. Heç kəsə özümə düşmən hesab eləmirəm. Bu həyatda mənim meyarlarım başqadır. Mən başqa meyarlara, başqa duyğulara fikir verirəm, məni tanıyanlar var. Odur ki, çox sağ olun hər biriniz. Dostlara xüsusi çox sağ olar və təşəkkürlər. Bakıdayam hələ ki, 10 gün ərzində Bakıdayam. Bütün dostlarımı görmək istəyirəm və görüşəcəyik. Bu qədər. Çox sağ olun.